Buraxılışımızı idman xəbərləri ilə davam etdirək. Demək, Naxçıvan şəhər tam orta məktəblərinin komandalar arasında şahmat birinciliyinə yekun vuruldu. Şahmat beynin gimnastikası deviz altında keçirilən yarışda 17 tam orta məktəbdən 102 şagird iştirak edib. Məqsəd bu idman növünün məktəblər arasında təbliğ edilməsi və güclü şahmatçıların aşırı olunmasıdır. Naxçıvan Şəhər Gənclər və İdman İdarəsi, təhsil şöbəsi eləcə də Uşaq Gənclər Şahmat Məktəbinin birgə təşkil etdikləri yarışın seçmə turu Olimpiya sistemi üzrə keçirilib. Seçim turunda qalib gələn 8 komanda dairəvi sistem ilə mübarizə aparıb. Birinciliyin yekununda 3 nömrəli tam orta məktəbin komandası daha çox xal toplayaraq qalib adını qazanıb. 5 nömrəli tam orta məktəbin təmsilçiləri 2-ci, 12 nömrəli tam orta məktəbin komandası isə 3-cü yerin sahibi olublar. Sonda yer tutan komandalara təşkilatçıların diplomları təqdim olunub. Elvin Quliyev, Toğrul Qurbanov, xəbərlər.